Salam əziz izləyicilər. Vaşinqtonun Amerikan Səsinin televiziya studiyasından Silikon Vadisi proqramını izləyirsiniz. Apple yeni iPhone modellərini və saatını təqdim edib. Facebook fotoların və videoların dəqiqliyini yoxlamağı planlaşdırır. Qadınların təhlükəsizliyini təmin edən cihaz. Müdrik meymun və ya nağılları yaşadan oyuncaq. Apple şirkəti Cupertino şəhərində keçirilən tədbirdə yeni iPhone modellərini və 4-cü nəsil Apple Watch saatını nümayiş etdirib. Apple şirkəti çərşənbə günü Kaliforniya ştatının Cupertino şəhərində iPhone telefonu və Apple Watch saatlarının yeni modelini nümayiş etdirib. Yeni iPhone XS modeli 14.7 cm, XS Max modeli 16.5 cm, XR modeli isə 15.5 cm ölçülərində olacaq. Hər üç iPhone telefon modellərinin ön displeyi daha möhkəm və qızıl, gümüş və qara rənglərdə poladdan hazırlanıb. Bu telefonlar indi toz və mayədən daha güclü şəkildə qorunacaq. Suyun 2 metr dərinliyində 30 dəqiqə qala bilər. Beləliklə, əgər siz hovuzda olarkən telefonunuzu əlinizdən suya düşürsəniz, narahat olmayın. Suyun dibinə inin, telefonunuzu götürün və qurumağa qoyun. Hər şey qaydasında olacaq. Yeni modellər həmçinin 2 SIM karta malik olacaq. Onların yaddaş kartı 512 GB təşkil edəcək. Telefonla çəkilmiş foto şəkillərin keyfiyyəti daha yüksək, bateriyanın xidmət müddəti isə daha uzun olacaq. Bundan əlavə, alüminiumdan hazırlanmış 15.5 cm-li iPhone XR telefonunun qiyməti $749-dan başlayacaq. Arxası alüminium və şüşədən hazırlanmış telefon modelləri 6 müxtəlif rəngdə hazırlanıb. Well, iPhone XR will come in 6 finishes and in 3 sizes. iPhone XR 6 müxtəlif rəng, 3 müxtəlif yaddaş kartı ilə satışa çıxarılacaq. Başlanğıc qiyməti $799 olacaq. Bu, iPhone 8 Plus-dan daha ucuz olacaq. That's less expensive than the iPhone 8 Plus. Yeni Apple saatının ekranı daha böyük, korpus isə daha nazikdir. Yeni saat ürəyin funksiyasının təhlükəli məqamların aşkar edilməsi və elektrokardioqramın göstərilməsi kimi xüsusiyyətlərə malikdir. Apple saatları sizin ürək ritmini ölçəcək və əgər ürək döyüntülərinizdə qeyri-müntəzəm ritm aşkar edilsə, sizə bildiriş göndərəcək. Yeni Apple saatları həmçinin insanın yıxılmasını müəyyən edə bilmək xüsusiyyətinə malik olacaq. Yıxılmanı aşkar etdikdən sonra saat sizə xəbərdarlıq göndərəcək. Bu xəbərdarlıqdan sonra siz təcili çağırışa başlaya bilərsiniz. Bununla birlikdə saat bir dəqiqə hərəkətsiz olduğunuzda avtomatik olaraq zəngə başlayacaq. Həmçinin Apple Watch-da qurulmuş SOS funksiyası təcili olaraq yaxınlarınıza mesaj göndərir. Yeni model cihazlar sentyabrın 21-dən etibarən satışda olacaq. Facebook sosial şəbəkədə yerləşdirilən foto və video materialların, o cümlədə məqalələrin dəqiqliyini yoxlamağı planlaşdırır. Şirkət bunu saxta xəbərlərlə mübarizələrlə izah edir. Washington Post-un verdiyi məlumata görə, Facebook öz səhifəsində yerləşdirilən məqalələrlə yanaşı fotoların və videoların da dəqiqliyini yoxlamağı planlaşdırır. Şirkət yeni alqoritmlə saxta xəbərlərin qarşısını almağa çalışacaq. Facebook 2016-cı il ABŞ seçkilərindən sonra sosial şəbəkədə çoxlu sayda saxta məlumatların qarşısını ala bilmədiyi üçün tənqidlərlə üzləşmişdi. Sosial şəbəkə nəhəngi bildirir ki, hazırladığı alqoritm dünyanın 17 ölkəsində istifadə ediləcək. Həmin ölkələr arasında Birləşmiş Ştatlar da olacaq. Facebook paralel axtarış və metadatanın təhlili ilə fotoların və videoların dəqiqliyini müəyyən etməyə çalışacaq. Materiala şübhəli məqam qeydə alındığı halda Facebook həmin fotoların və videoların daha ətraflı yoxlanışı üçün şirkətdən kənar təhlilçilər göndərəcək. Evdə və ya çöldə olmağının asılı olmayaraq, dünyanın müxtəlif yerlərində yaşayan qadınlar özlərinin fizik təhlükəsizliyindən narahatdırlar. Yeni Dehlidən olan bir startapın icad etdiyi saat qadınlara özlərini daha təhlükəsiz hiss etməsinə kömək edəcək.
Bu, adi elektron saata bənzəyir. Lakin Leaf Wearables şirkətinin hazırladığı Safer Pro adlı bu saat qadınların həyatını xilas edir. Üzərindəki qırmızı düyməni basdıqda o yaxın insanlarına SMS və internet xəbərdarlığı göndərir. Təsisçi Manik Mehdi deyir ki, bu cihaz rəqəmsal təcili müdafiə xəttidir. Qırmızı düyməni basıb saxlayaraq, saat öncədən müəyyən edilmiş 5 nəfərə sənin təhlükədə olduğun haqqında xəbərdarlıq göndərir. Məqsəd təhlükə anında hər kəsi məlumatlandırmağa kömək edəcək cihaz hazırlamaq idi. Ən əhəmiyyətlisi odur ki, ehtiyac duyulan zaman telefonu götürüb zəng etməyə ehtiyac yoxdur. Bir dəfə düyməyə basmaq kifayətdir. Bununla bərabər Safer Pro səs də yazır. Bu audio sənin qeyd etdiyin 5 nəfərin hər birinə göndərilir ki, onlar vaxtında köməyə gələ bilsinlər. Rüşvətin geniş yayıldığı ölkələrdə bu cür cihazlar həyatları xilas edə bilər. Safer Pro bazarda mövcud olan yeganə texnoloji təhlükəsizlik cihazı deyil. Amma bu cihaz qadınların təhlükəsizlik mükafatından maliyyə vəsaiti qazanmağa müvəffəq olub. Asiya ölkələrində sistem əsasən 2G ilə, bəzi yerlərdə isə 3G ilə çalışır. Ona görə də, əgər sistem bütövlükdə 2G ilə çalışırsa, cihaz ona müvafiq olmalıdır. Bu qədər sadə. Qiyməti cəmi $40 olan bu cihaz nəticəsində, sizə hücum etmək istəyən insan iki dəfə düşünməli olacaq. Bu cihaz geniş ictimaiyyətə təqdim edilən kimi insanların düşüncə tərzini dəyişdirməyə başlayacaq. Bu cür cihazlar sayəsində insanlar biləcəklər ki, kiməsə hücum etsələr bunun ağır fəsadlar olacaq. Mehta deyir ki, bu cihaz dünyanı daha təhlükəsiz edəcək. Biz qadınların 80%-in təhlükəsizliyini təmin edə bilsək, bu yaxşı bir başlanğıcdır. Evdə oturub bütün dünyanı söyməkdən daha yaxşıdır. Müasir mühit valideynlərin uşaqlarına nağıl danışmasını tərk etməsinə səbəb olur. Bir çox mədəniyyət bunun nəticəsində folklor itəcəyindən narahatdır. Nigeriyalı ixtiraçı isə bunun qarşısını almağın yolunu tapıb. Dünyanın hər bir yanında demək olar ki, hər bir mədəniyyətdə heykəllər bir nəsildən digər nəsilə nağıllarla ötürülüb. Lakin bugün bizim multimediyaya bağlı olan dünyamızda bu cür nağıllar getdikcə azalır. Belə bir məqamda müdrik meymun Tiva köməyə gəlir. Tiva ixtiraçı Tola Akapni tərəfindən hazırlanıb. O deyir ki, Nigeriyalılar folkloru şifahi ədəbiyyatı itirirlər. Artıq heç kim uşaqlarına nağıl danışmır. Tiva bunu bərpa etməyə yardımcı olur. Tivanın danışdığı hekayələr əxlaqı, yaxşı davranışı, nə üçün xəsis olmamalı olduğunu, çox çalışmağın faydasını, valideynlərin sözlərinə baxmağa öyrədir. Bu cür hekayələr uşaqlara faydalıdır. Mənim ən sevimli nağılım balıqçı və onun xəsis arvadı haqqındadır. Hekayədə üç arzunu yerinə yetirən balıq var. Arvad isə həmişə daha çox istəyir. Bu nağıl mənə əlimizdə olanlara dəyər verməyi öyrədir. Tiva 30 folklor nağılını ingilis dilində musiqi ilə birlikdə danışır. Lagos Universitetinin tamaşa sənətləri üzrə mühazirəçisi Donji Sacimirin deyir ki, Tivanın bir neçə mədəniyyətə birləşdirmək potensialı var. Gördüyüm odur ki, bu cür yanaşma müxtəlif mədəniyyətlərin xoşuna gəlir. Afrika qəbirlərinin hekayələrini danışan Tiva, qərb mədəniyyətində populyar olan oyuncaq ayıdır. Bu çox maraqlı bir birlikdir. Nigeriyada bu cür oyuncağın istehsalı baha başa gəldiyindən Tiva Çində hazırlanır və Nigeriyaya idxal edilir. Akan bir ümid edir ki, növbəti sifariş nağıl danışan gəlinciklərdən ibarət olacaq. Bununla bərabər hekayələri digər dillərdə də tərcüməsi nəzərdə tutulur. Bu həftə sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, gələn həftə görüşənədək.